Bayrağımı kırmızı boyayaram kanımla. Vətəndaşlıq borcumu ödəyərəm canımla. Öpərəm torpağımı sevgimlə, vicdanımla. Qəhrəman əskərlərim, əyilməz hünərim var. Zəfərlərə yol açan mənim şəhidlərim var. Himnimizdə deyilib, ölərəm vətən üçün. Önündə vətən durur hər kəlmənin, hər sözün. Fərqinə varmadılar, nə gecənin, gündüzün. Düşməni məhv etdilər, aydın gecələrim var. Gecələrə nur saçan mənim şəhidlərim var. Dəyərlidir, əzizdir vətənin hər zərrəsi. Gör nə qədər şirindir bizə vətən kəlməsi. Bizi vətən çağırır, bax budur ana səsi. Bugün ant yerimizdir, dilimdə əzbərim var. Ruhu qartal tək uçsan, mənim şəhidlərim var. Qələbə günümüzdür. Sevinirəm, gülürəm. Sevincimi hər kəslə paylaşıram, bölürəm. Bu sevinci bizlərə kimlər verdi? Bilirəm. Üzlərimdə sevincim, qəlbimdə kədərim var. Düşmənə diz söktürən mənim şəhidlərim var. Mənim şəhidlərim var.